Revmatoid artrit autoimmun xəstəliklər qrupuna aid olub, bütün oynaqların zədələnməsi ilə müşahidə olunur və bu xəstəliyin etiologiyası məlum deyil, yəni yaranma səbəbi hələ ki elmə məlum deyildir. Səhər buxovlanmasının olmasıdır ki, kiçik oynaqlarda, yəni əl falangalarında və yaxud da ayaq falangalarında zədələnmələr nəticəsində buxovlanma baş verir, hərəkətin məhdudluğu baş verir. Sonrakı etapda isə xəstəlik düzgün müalicə olunmadıqda, ağırlaşmalar baş verdikdə bütün oynaqlar prosesə qoşulur. Xəstənin bütün oynaqlarında hərəkət zamanı şiddətli ağrılar müşahidə olunur. Xəstəliyin diaqnostikası həkim müayinəsindən sonra qanın biokimyəvi və immun analizi vasitəsilə rentgenoqrafik müayinələr vasitəsilə olur. Xəstə vaxtında həkimə müraciət etmədikdə və yaxud da ki, mütəxəssis tərəfindən düzgün müalicəsi aparılmadıqda bütün oynaqların deformasiyasına və əlilliyə qədər gətirib çıxara bilər. Xəstəyə düzgün diaqnoz qoyulduqdan sonra müalicəsi zamanı ilkin etapda dərman müalicələri və digər akupunktura, biopunktura, homosiniatriya, osteopatiya və fizioterapevtik müalicələrdən istifadə olur. Bəzən bu xəstəliyin müalicəsi zamanı hormonal dərman asılı xəstələr müraciət edirlər ki, onların hormonal asılılıqdan çıxarılması artıq 6-8 ay, bəzən 1 ilə qədər vaxt sərf olunur. Bu asılıq olmasın deyə xəstəyə ağrı kəsicilərdən və hormonal dərmanlardan asılı vəziyyətdə gətirib çıxarmaq lazım deyil. Xəstənin ağrılarını kəsmək əvəzinə düzgün müalicə taktikası seçilərsə, heç bir fəsadlar da əmələ gəlməz.